Salam Samirə. Bakıda iyun ayının 23-dən 25-nə də keçiriləcək Formula 1 yarışları ilə əlaqədar olaraq işlər davam etdirilir və bu işlər artıq Azneft dairəsi ətrafında görülməyə başlayıbdır. Xüsusilə oturacaqların quraşdırılması və dəmir betonların qoyulması işləri aparılır və elə bununla da əlaqədar olaraq Azneft dairəsi ətrafında avtomobillərin nisbətən sıxlığı müşahidə olunur və sürücülərə isə bununla əlaqədar olaraq təxminən alternativ yollardan istifadə etmələri tövsiyə olunur. Onu da xatırladım ki, Samirə, işlər bugün axşama qədər davam edəcək. Mənə hələlik bu qədər.